Xəbər verdiyimiz kimi, müğənnid İbrahim Borçalının oğlu Rəhim Ötən gün avtomobil qəzasında dünyasını dəyişib. Big Az xəbər verir ki, Rəhimin yasından görüntülər sosial şəbəkədə yayılıb. Görüntülər insanlar tərəfindən ürək ağrısı ilə izlənilib. Qeyd edək ki, ağır avtomobil qəzası keçirən Rəhim yerindəcə dünyasını dəyişib. Türkiyədə təhsil alan gənc Uzun müddətdir gözlüstanda idiymiş. Allah rahmet eləsin.